Salam hörmətli izləyicilər, yemişan yetişdi. Ağa yemişandan söhbət gedir. Laçın tərəfdə alus deyirlər, biz izləyicimiz elə yazmışdı. Biz yemişanın bir növü olaraq təxmin edirik, ağa yemişan deyirik. Ağlığı da yoxdur, ancaq digər rəngi o qədər tündü ki. Buna başqa bir sifət qoşublar. Əlim nə çatmır deyəsən. Hər gələn bunun qanadından bir ikisini qırıb, hələ təyində yoxdur. Dayanmır da şiyığım. Onda mən qanadı dişimlə tutam. 50-60 dənə dərəcəm. Dediyim kimi delədim, danışmırdımsa deməli ağzım zan etdiydi. Ancaq indi rahat qırılır. Şaxta vurub, əl vuran kimi tökülür. Dibini də tökülür, ancaq ki, yurt o qədər təmiz deyil, natəmiz. Bir dizim asıb qanadından çırpaq olar. Bunu yox. Bu kəndə yaxındır, hər mənim kimi adam gəlsə 5-10 dənə dərsə onu ancaq bəs eləyir. Kətdən uzağa çıxıb, çay yuxarıda nə qədər var? Bir neçəsini çırpaq olar. Bugün gəzmək üçün elə dəlverişli hava deyil, soyuqdur. Dağlara qar yağıb, duman çəndə zirvələrdən faiz ayı müddəsində əski olmayacaq. Yemişanın bir növü budur. Bundan da tünd qəhvəlilər var, onlara qara yemişan deyirlər. Açıq rəylisi olur, onlar qırmızı, ancaq hərəsinin öz dadı var. Yemişan kolları kolpanadır. Yayxanıb yerə yurda, çırpaq elə də asan deyil. Gələk aşağıdakı bir iki qanadı kəsəsən, cezim açasan. Artdansa daha da yaxşı olar, ağaçlar da gözəl olar. Ancaq ağaca balta vurmaq qorxuludur. Tülkü tülkülün sübut eləyincə ki, bu artıq qanadı idi, dartıb adamın dərisini boğazından çadırlar. Yaxşısı bu elə kənardan bir neçəsini dərmək. Əl çatan yerə qədər. Hələ ki, yeməyə qadağa yoxdur. Sağ olun, növbəti videolarda görüşək.